ilişkimim yoktu. Kaş ederim sizden yoldaş prezident. Bize encam bulun, bize iş verin. Biz kırılırız, ölürüz, boğuluruz. Ya bizi o enlik ediyor, gelin öldürün. Kanalımıza müraciət edən Masallı rayon sakini Simuzer Əzizova bildirir ki, onun yoldaşı 2 ildir vəfat edib və məhz həmin gündən sonra çətin günləri başlayıb. Şikayətçi deyir ki, oğlu ilə birlikdə yaşayır. Lakin işsiz olduğu üçün dolanmaqda çətinlik çəkirlər. Simuzer xanım dəfələrlə özünün və ya oğlunun işlə təmin edilməsi üçün aidiyyatı qurumlara müraciət etsə də, heç bir nəticəsi olmayıb. Əlavə edir ki, oğlu işləmədiyi halda ondan aliment tələb edirlər. Şikayetçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayetçinin öz dilindən eşidək. Mənim yoldaşım 2 ildir rəhmətə gedib. Mən bir oğlumla yaşayıram tək dana evdə, ana bala. Nə oğlum işləyir, nə özüm işləyirəm. Mən bu 2 ili mən nə yiyim, nə ilə dolanım? Hara gedirük, bizə iş vermirlər. Elə deyirlər, get gələrsən, get gələrsən. 2 ildir biz evin əşyasını satıb yiyirik anabala. Biz nə eləməliyik? Uşağının pulsuzluqdan, vəziyyətin pisliyindən ailəsi də dağıldı, aliment verə bilmir. İcraçı gəlir, xəstə adamam, xəstəxanaya gedirəm, deyir, benziyə düşmür. Mənim içalatımın yarısı yoxdur. Mən xəstiyəm, mən həftələrlə, aylarla yorğan döşəkdəyəm. Bir dənə uşağım aciz qalıb ki, mənə bir dənə dərman alıb. Mənə şey eləyə bilmir, uşaq gözünün yaşını dökür. Belə yaşayış olar. Biz Azərbaycan vətəndaşı deyirik. Biz erməniyik, İranlıyıq, Amerikadan gəlmişik, haralıyıq biz. Biz də Azərbaycan vətəndaşı yox da, biz də yaşamaq istəyirik də. Məşğulluğa gedirik, iş yox. Xəstəxanaya gedirsən, iş yox. Oraya gedirsən, Allahın xadiməliyim vermirlər. Mən bu şikət qolumla gedim işləyim, şikət canımla gedim işləyim, onu da vermirlər. O bu 35 yaşında oğlum var, 2 ildir yer qalmayıb gedir, bir dənə ona iş vermirlər. Get sabah gələrsən, get sabah. Və bu sabahı biz nə yiyək, nə içək, nə ilə dolanaq? İcraçı gündə qapımdadır. Alimenti ver, alimenti ver, nə ilə verim? İş ver işləsin, bu işə uşağını da görsün, alimentini də versin. Uşağı da ana göstərmir, bir canın çıxsın, aliment ver uşağı gör. Uşaqlar da bizdən sarı xəstəliyə tutulub. Belə şey olar, belə zülüm olar. Bir oğlum neçə dəfə ciyə atıb boynuna ki, özün açsın. Belə şey olar, o boyda igir, özün öldürsün. Gedib Naxçıvanda qulluq eləyib gəlib o cür yerdə. Bu sənin vətəndaşın deyil, səndən sarı şəhiddir, səndən sarı hələkdir. Elə deyirdi, ana mən də gedirəm müharibəyə, deyirdim mən yorğan döşəkdəyəm, məni kimə tapşırıb gedirsən, hərdən yeni oradan buradan bir iki mar tapıb gətirirsən. Ana gedimi, bəkə qazi olaram, bəkə bizə baxalar, belə şey olar. Dedim bana, məni yorğan döşəkdə qoyub getmə, mənim heç kimim yoxdur. Mənə kim çörəyi verər, yenə bir qısaq hərdən bir çörəyi tapıb gətirirsən. Xaş edirəm sizlər, yoldaş prezident. Bizə əncam qulun, bizə iş verin. Biz qırılırıq, ölürük, boğuluruq. Ya bizi o ənlik eləyin, gəlin öldürün.